Xərci var. Ağıllı insanların proqramı. Biznesin əldən getməsin. Biznesini Xərci vardı tanıt. Vaxtınız xeyir olsun, dəyərli dinləyicilərimiz. Saat 1-dirsə deməli, mən Gülnarın təqdimatında xərci var başladı. Bugün həftənin son iş günüdür. Bugündən etibarən artıq hər kəs istirahət abu havasına düşüb. Hər kəsə xoş istirahətlər arzulayıram artıq bu gecədən etibarən. Və bugün biz hər zaman, hər həftənin sonu, hər həftənin 5-ci günü çalışırıq ki, sizi hədiyələrlə, belə deyək, bürüyək, bol-bol hədiyəli günümüzdür. Və eyni zamanda çox dəyərli qonaqlarımız hər 5-ci gün bizimlədir. Bu da əlbəttə ki, qonaqlarımız kimlərdir? Bugün xərci var proqramının qonağı Okean su filtrləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu sənaye tipli su filtrləridir. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng vurun. Tərlan bəy və Samir bəy, xoş gəlmişsiniz. Hər 5-ci gün sizi burada görmək çox xoşdur. Çünki o qədər sudan danışırıq ki, su aydınlıqdır, su həyat mənbəyidir. Və biz də hər 5-ci gün sudan danışırıq, təmiz sudan danışırıq və eyni zamanda sizə hədiyə veririk. Yəni dinləyicilərimizə Okean su filtrləri mağazasından möhtəşəm minerallı duş başlığını veririk. Veririk ki, o duş başlığından duş aldığınız zaman daha gözəl və daha təravətli olasınız. Əlbəttə ki, təmiz su qəbul edəsiniz. Bir daha salamlayıram sizi, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Bugün də 50 dolu gəlmişsiniz, hədiyələrlə gəlmişik. Amma bugün şərtimiz nədir dinləyicilərə? Bugün sual yoxdur bizdə. Bizdə sual yoxdur. Biz bəli, bugün sual verməyəcəyik. Bu haqqı biz dəyərli seyircilərimizə və izləyicilərimizə tanıyırıq. Su filtrləri haqqında ən maraqlı sualı verəcək şəxsə hədiyəmiz olacaq. Deməli, su filtri haqqında Uldu 803-ə ən maraqlı sualı verən dinləyicimiz və eyni zamanda tamaşaçımız bizdən, yəni Dinamik Okean su filtrləri mağazasından duş başlığı qazanacaq. Bu duş başlığının özəlliyi ondan ibarətdir ki, duş aldığımız zaman suyu minerallaşdırır, təmizləyir. Düzdür, təmiz su içməyi, biz hər kəs evdə su filtri onun üçün yəni istifadə edirik ki, təmiz su içək, amma təmiz su cildimizə də təmiz su qəbul etdirməliyik. Buna görə də minerallı duş başlığı çox önəmlidir. Bunu da əlbəttə ki, Dinamik Okean su filtrləri mağazası bizə hədiyə olaraq verəcək. Dinamik Okean su filtrləri mağazası yerləşir Rəşid Beybudov 104D ünvanında. Burada nələr var? Su filtrləri var, ev və sənaye tipli duş başlıqları var. Başqa nələr var Tərlan bəy mağazanızda? Ümumiyyətlə, suyun təmizlənməsi ilə bağlı istənilən növ çeşid su filtrləri var. İstəyir sənaye tipli, bugünkü mövzumuza uyğun, istəyir ev tipli, istəyir su filtrlərinin aksesuarları, ehtiyat hissələri, qeyd elədiyiniz kimi minerallı duş başlığı və digər su ilə və təmizləmə ilə bağlı bütün aksesuarlar və cihazlar mövcuddur. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə, Ulduz 803 bizə də zəng eləyə bilərsiniz. Eyni zamanda Okean su filtrləri mağazasının əlaqə nömrəsini səsləndirmək istəyirəm. 012-562-2401 və 050-272-6633. Və əgər hədiyə qazanmaq istəyirsinizsə, Ulduz 803-ə zəng edərək siz sual verin bu dəfə. Ən maraqlı sualın sahibinə, sualın sahibinə ən maraqlı sual bir yerdə seçəcək. Bərabər üçümüzün də fikri üst-üstə gəlsə və sualı daha maraqlı hesab etsək, duş başlığını siz qazanacaqsınız. Xərci var. Ağıllı insanların proqramı. Bugün isə nədən danışırıq? Bugün danışırıq sənaye tipli su təmizləmə sistemlərindən, su filtrlərindən. Samir bəy, bunlar yəni sənaye tipli su filtrinin aidi bizim evdə istifadə etdiyimiz filtrdən fərqi nədir? Günlər xanım, adətən belə bir düşüncə var ki, su ancaq içmək üçün gərəkir bizə. Yəni, biz təmiz su içməliyik ki, daha sağlam olaq. Amma məsələ buradadır ki, ümumiyyətlə, bədənimizdəki bütün fizioloji proseslərin həyata keçirilməsində suyun başlıca rolu var. Bu, eyni zamanda bütün istehsal və xidmət sahələrində də baş verəcək, həyata keçiriləcək proseslərdə su əsas rol oynayır. Belə ki, parniklərdir, restoranlardır, kafelərdir, xəstəxanalardır, otellərdir,
fabrik və zavodlarda baş verən deməli bu müəssisələrdə gedən bütün prosesləri susuz təsəvvür etmək qeyri-mümkündür. Bəli. Bu baxımdan su təmizləyici qurğular bu müəssisələrdə də olması şərtdir. Belə deyək, hər hansı bir müəssisədə, istehsal müəssisəsindəki avadanlıqların işləyişi də məhz su ilə həyata keçirilir və ona görə də bu avadanlıqların ömrünün uzadılması və onların ümumiyyətlə baxışının daha sağlam həyata keçirilməsi üçün suyun təmiz olması şərtdir. Bugün da su filtrindən danışırıq və əlbəttə ki, xüsusən də sənaye tipli su filtrlərindən danışacağıq. Dediyimiz kimi, ən maraqlı sualı verən dinləyicimizə isə dinamik okyan su filtrlərindən o minerallı duşu hədiyyə verəcəyik və xəttə bir dinləyicimiz var artıq. Alo! Alo, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Buyurun. Şənur xanımla danışırıq. Könül xanım. Salam deyirəm hər birinizi. Buyurun, Könül xanım, sualınız. Sualım odur ki, biz dağ rayonlarımızın suları bir qədər çox sulardı. Çox sulardı. Yox, çox sulardı. Yəni, tərkibində ümumiyyətlə, həmin suların əsb bağlama qabiliyyəti daha çox olur. Bəs bu dinamik okyan filtrlərinə necə təsir edir? Yəni, fərqi varmı bu sularla ümumiyyətlə, səhərdə verilən sulara tətbiqində? Ümumiyyətlə, xüsusi bir filtrə nəzərdə tutulurmu, duş filtrləri? Yox, belə eyni filtrlərdən istifadə olunur. Təşəkkür edirik, sualınıza görə maraqlı sualdır. Məncə düşünmək olar bu sual barəsində. İlk sualdır. Sualı belə cavablandırım ki, ümumiyyətlə, suların tərkibində codluq böyük problemdir. Kalsium, magneziyum birləşmiş şəkildə suyun tərkibində çox olduğu üçün həmin codluq dediyimiz sərtlik, yəni suyun tərkibində olur və bu da ərb bağlamağa səbəb olur. Xüsusilə çaydanlarda və evdə istifadə olunan cihazlarda ərb bağlayır. Bu şəhər sularında da var, qeyd elədiyimiz kimi dağ rayonlarında da var, bulaq sularında da var. Fərq etmir, yumuşaltma deyilən bir sistem var, suyun sərtliyini aradan qaldıran. Eyni su filtrindən, eyni sistemlə həm o suları, həm şəhərdəki suların sərtliyini tamamilə götürərək yumuşaq su halına gətirə bilir dinamik okyan su filtrləri. Könül xanımın sualı idi bu. Könül xanım, sualınızı cavablandırdıq. Maraqlı sualdır, amma hələ ki, verilişimizin sonuna hələ 42 dəqiqə var. Ola bilər ki, 42 dəqiqə ərzində sizdən də maraqlı sual verən olar. Əlbəttə ki, sualın bizə maraqlı sual verən dinləyicimizə okyan su filtrləri mağazasında minerallı duş, eyni zamanda gəlin onları şam yeməyinə göndərək, Tərlan bəy. Hara göndərəcək? Boranı restoranına. Boranı restoranda naharınızı da edə bilərsə, eyni zamanda hər axşam canlı musiqi və səmimi ortamda şam yeməyi eləyə bilərsiniz. Boranı restoranda özəlliyi ondan ibarətdir ki, bura gələn ət məhsulları tamamilə halaldır. Yəni, Boranda istifadə olunan bütün ətlər və ətdən hazırlanan yeməklər halaldır. Orxan Ustanın çox dadlı yeməklərini və eyni zamanda məkanın panoramasını izləyərək şam yeməyi, nahar yeməyi, hətta səhər yeməyi yemək istəyirsinizsə, Boraniyə üst tutun və biz də dinləyicilərimizi Boraniyə göndərəcəyik. Borani restoranı Əhmətli metrosu yaxınlığında yerləşir. Əlaqə nömrəsi 055-505-5754. Eyni zamanda sevgililər gününüz olaraq Boraninin bizə sürprizi var, amma hələ ki, sürprizi açıqlamayıblar. Ona görə də 14 fevralı canlı musiqi altında sevgilinizlə bərabər ilə Boraniyədə keçirdin. Boraniyə getmək üçün, əgər hal-hazırda maşınınız yoxdursa, o zaman Ulduz 55-15 taksi xidmətini sizə məsləhət görürük. Niyə görə? Çünki Ulduz 55-15 taksi xidmətində minimal gediş haqqı sadəcə 2 manat 50 qəpikdən başlayır. Avtomobillər yalnız biznes klas avtomobillərdir. Sürücülər və operatorlar tamamilə operativdirlər. Eyni zamanda Ulduz 55-15-də getdiyiniz yolun məsafəsi uzandıqca qiymət daha aşağı tariflə hesablanır. Bu o deməkdir ki, Ulduz 55-15 sizin cibinizə qənaət edir. Həmid, bura aradır. Hara gətirmisən bizi? Səhv gəlmişik. Ayda, benzinim də qutardı. Tez ol, taksi çağır bura. Özümü qorxu filmində hiss edirəm. Necə çağırım, Balansım yoxdur axı. Of, Həmid, of! Anam elə düz demişdi ki, bu oğlandan sənə xeyir gəlməz. Neynədim, yenə mən? Ulduz 55-15 taksi xidmətinə zəng vur. Balansından bir qəpik də getməyəcək. Özləri sənə zəng vuracaqlar. Bu qorxulu, təhlükəli yerdən təhlükəsiz, konfortlu Ulduz 55-15 taksi xidməti ilə gedək. Endirimli tarifləri də var. Xəssis.
Qorxma, gediş haqqını da mən verəcəm. Anam elə sənin haqqında nə deyibsə düz deyib. Bizim digər dostumuz, daha doğrusu xanımların ən yaxın rəfiqəsinə çevriləcək iRobotumuz var ki, iRobot haqqında sizə danışım. Artıq texnologiya inkişaf eləyib, əlbəttə ki, insanların əməyindən daha az istifadə olunur, çünki robotlar var. Bu robotun ilki də toz soran oldu. iRobot toz soranı nə edir? Biz evdə olmadığımız müddətdə toz soranı quraşdırırıq və evdən çıxırıq. iRobot toz soranı idarə eləmək üçün App Store və Play Market-dən iRobot Home application-ı yükləyirik. Toz soranı quraşdırdıqdan sonra evdən çıxırıq və heç bir əşyanızı, heç bir mebelə zədələmədən evinizi tərtəmiz edir. Artıq belə deyək, təmizliyə boşu-boşa zaman itirmirik. Sadəcə olaraq iRobotdan danışırıq, yəni quraşdırırıq, bütün işləri ona təhvil verib evdən çıxırıq. iRobot toz soranının digər toz soranlardan fərqi, əsas özəlliyi ondan ibarətdir ki, normal toz soran, yəni bizim bildiyimiz toz soranla evləri toz soranladığımız zaman əksinə tozlar daha da havaya qalxır. Biz hiss eləməsək də bizim nəfəsimizə o tozlar dolur. iRobot toz soranı isə bütün tozları öz canına çəkir və iRobotda xüsusi bir kampaniya var ki, sevgililər gününə özəl olaraq yalnız xərci var dinləyicilərinə 20% endirim. Yaxınlaşırsınız Avcenter 1-ci mərtəbəyə. iRobot toz soranın orada çox gözəl bir stendi var. Robotu alırsınız, test edirsiniz və xərci var deyirsiniz. Əlbəttə ki, 20% endirimi yalnız siz qazanırsınız. Məncə xanımınıza 14 fevralda bundan gözəl hədiyyə ola bilməz. Ətraflı məlumat üçün 012-595-0525-055-610-0002 və 051-710-0000 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Of Gülnar, nə olar gözəllik salonlarını az gəzib, evdə daha çox təmizlik işi görsən. Həyatım, məni bu evə qulluqçu gətirmisən? Heyif, çox heyif. Anama vaxtında qulaq assaydım, indi tozlu xalçanın üstündə idman eləməzdim. Bəlkə səni boşayıb xaricdəki kimi robot qadından evlənim. Nə salonlara xərcimi çıxardı, nə də şopinglərə. Mən sizin arzularınızı gerçəkləşdirməyə gəlmişəm. Adım iRobot toz soranındır. Xüsusi xərc tələb etmirəm. Heç bir əşyə zərər yetirmirəm. Yorulmadan təmizlik etmə gücünə malikəm. Baş döşəmə, parket, taxta, laminat, xalça və bütün döşəmə növlərinə uyğunlaşıram. Özümə optimal marşrut seçərək kabelsiz çalışıram. Heç bir müdaxilə ehtiyacı yoxdur. Qarşıma çıxan bütün maneələri dəf edirəm və özümü hər bir ev sahibinə sevdirə bilirəm. Ay, təkcə ev sahibinə yox, elə ev sahibəsinə də sevdirdin artıq. Həmid, qoy mən, belə deyim də, bütün vaxtımı salonlarda keçirdim. iRobot da mənim yerimə evləri təmizləsin. Axı, mən necə bu salonlardan çıxım? Çünki Moonlight gözəllik salonuna çıxanda doğrudan da VIP xidmətlə özümü o qədər özəl hiss edirəm, o qədər gözəl hiss edirəm ki, ora gedəndə həm istirahat edirəm, həm də əlbəttə ki, baxımlı oluram. Məncə, xanımlar, baxımlı olmağın tam vaxtıdır. Özünüzə vaxt ayırın və gedin gözəllik salonlarına. Qoyun iRobotlar, özləri bizim yerimizə işimizi görsünlər. Moonlight salonu nəyə görə bəyənirəm? Çünki çox peşəkar mütəxəssislər, ustalar var, xüsusən də saç ustası Nigar xanım, həkim və lazer üzrə mütəxəssis Nərmin xanım, manikür, pedikür ustası Gülya xanıma, kosmetoloq Leyli xanım və vizajist Naraya təşəkkür edirəm. Çünki onlar öz işinin peşəkarıdırlar. Moonlight salonuna məncə bir dəfə belə olsa gedin, o qədər gözəl abu havası var ki, oradan çıxmaq istəməyəcəksiniz. Nələr var salonda? Lazer, kosmetologiya, manikür, pedikür, saça dair hər bir şey. Qaynaq, botoks, qulluq, yəni istədiyiniz bütün prosedurları tam olaraq ürək rahatlığı ilə Moonlight salonda həyata keçirə bilərsiniz. Moonlight salonu yerləşir Nəsimi rayonu, Abay döngəsi, Zabitlər parkının tam arxasında. Ətraflı məlumat üçün 012-408-0868 və 052-109-39-46 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mən ümumiyyətlə hər gün Moonlight salondayam və bütün baxımlı xanımlara da Moonlight gözəlliyi salonunu təklif edirəm. Evə gələndə isə əlbəttə ki, istəyirik ki, evimizin abu havası da xoş olsun. Bunun üçün də mətbəximizi Bonpani ilə təchiz edək. Bonpani-də o qədər gözəl, rəngarəng mətbəx avadanlıqları var. İnsan ora girəndə özünü tam olaraq İtaliyada hiss edir. Çünki Bonpani əsil İtaliyanın retro dizaynlı məhsullarını bizə təklif edir. Bonpani-də nələr var? Aspirator, qaz və elektrik plitəsi, mikrodalğalı soba, paltar yuyan, qab yuyan, su filtrləri. Ünvan isə Yusuf Bəyli 42, əlaqə nömrəsi 012-541-6118 və 012
0480-1481. Sabahın xeyir həyatım, mənə səhər yeməyinə ən sevdiyim tostu hazırlamısan? Təbii ki, yox. Bilmirsən ki, tosterimiz yoxdur? Heç olmasa, qayğanaq hazırla. Özü də, axşam qonaqlarımız var. Yeməkləri indidən bişir düşür. Həmid, aspirator yoxdur. Yağıyı bürüyəcək evi, saçın başımda yağıyı verəcək. Gülnar, sənin mətbəx üçün cəhizin yoxdur deyə mən ac qalmalıyam. Mən İtaliyadan özümə mətbəx havadanlığı seçmişəm. 1-2 aya cəhizim gələcək. Of, mənə məsləhət etsəydin, indi bizim evdə yiyib içmək qurmuşduq. Çünki Bompani İtaliyadan ən keyfiyyətli və rəngərəng mətbəx havadanlıqlarını Azərbaycana gətirir. İstədiyin rəngdə və ölçüdə soyuducular, qaz plitələri, aspiratorlar, toster, şirə çəkən və daha nələr. Özü də mətbəxdəki bu rəngli divar kağızlarını söktürəcəm. Çünki mətbəximizi Bompani rəngləyəcək. Gülnar, ay Gülnar, ey həyatım, hardasan? Mən artıq Bompani-dəyəm. Bəli, davam edirik. Bir təbrikim olacaq. Bugün Cavid bəyin 30 yaşı olur. Cavid bəy, sizə həm Rauf müəllimin, eyni zamanda bütün Xəzər TV kollektivi adından təbrik edirəm. 30 yaş yubileydi. İnşallah 30 yaşınızda istədiyiniz bütün hər bir şey həyata keçər. 30 yaşınızda indiyə kimi arzuladığınız və hələ ki tam çin olmayan bütün arzularınız həyata keçsin. Təbrik edirik sizi bir daha. Ad günümüz mübarək olsun. Və bugün bizim qonağımız kimdir? Bir daha xatırlatmaq istəyirəm. Bugün xərci var proqramının qonağı Okean su filtrləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu sənaye tipli su filtrləridir. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng vurun. Bəli, davam edirik. Bugün Ulduz 803-ə zəng edərək su filtrləri haqqında ən maraqlı sual verən dinləyicimizə Dinamik Okean su filtrləri mağazasına minerallı duş hədiyə verəcək. Amma ən maraqlı sualı bugün mən verəcəm birazdan. Xətdə bir dinləyicimiz var. Alo. Alo, hər vaxtınız xeyir. Salam xanım, hər vaxtınız xeyir. Kimlə danışırıq? Mehriban xanımla danışırsınız. Buyurun, Mehriban xanım. Mən bu ay nəhayət ki, evimə su filtrlərini almaq fikrinə düşdüm. Və siz verilsə qulaq asaraq, belə bir sual meydana gəldi. Buyurun. Niyə görə mən su filtrləri seçərkən, mən dinamik su okean filtrlərini istifadə etməliyəm? Onun özəlliyi nədir ki, mən seçimi məhz buna yönəldim. Mehriban xanım, təşəkkür edirik sualınıza görə. Əla, bəyəndim sualı. Niyə görə məhz dinamik okean su filtrləri mağazasından alaq su filtrini? Niyə görə başqa mağazada yox, məhz sizdən? Mehriban xanıma bu sualına görə təşəkkür edirik. İlk öncə onu bildirim ki, Dinamik Okean firması olaraq biz dünyanın məşhur brendi olan Isabel brendinin, hansı ki dünyanın 35 ölkəsində ixrac olunur, məhz o brendlə çalışırıq. Bir dünya markasıdır. Bu baxımdan hər kəs çox keyfiyyətli bir marka ilə çalışmaq istəyəcəyinə əmin olduğu üçün biz Mehriban xanıma məhz bizim filtrləri alması gərəkdiyini vurguluyuruq. Əlavə olaraq bir filtr alarkən təkcə məhsulun keyfiyyəti deyil, məhsul əldə etdikdən sonraki ona göstəriləcək xidmətin də keyfiyyəti çox önəmlidir. Biz keyfiyyətdə qətiyyən tabiz vermirik. Bizim üçün məhsulu satmaq o qədər də önəmli deyil. Çünki proses məhsulu satdıqdan sonra bizdə başlayır. Çünki bir filtr hər hansı bir əşya deyil, bənzəməz əşyalara 15 illik bir xidmətdən söhbət gedir. 15 ildə artıq mağaza fəaliyyət, Dinamik Okean fəaliyyət göstərir. 15 illik xidmət məhsulu aldıqdan sonraki prosesdən gedir. Yəni, bir məhsulu əgər müştəri alırsa, dolayısıyla proses artıq başlayır və 15 il biz istismar müddəti veririk qurğuya. Bu deməkdir ki, həmin qurğuya 15 il biz servis göstərəcəyik. Və zəmanət verirsə, əlbəttə ki. Bəli, zəmanət veririk. Yəni, bu nə deməkdir? 15 il biz həmin müştəri ilə bərabər yan-yana olacaq və hər zaman onun arxasındayıq. Bu deməkdir ki, Mehriban xanım əminliklə bizim firmanı seçə bilər. Bəli, çünki biz də Xəzər FM xərci var olaraq Dinamik Okean su filtrlərini seçmişik. Çünki şəhərimizdə çoxdur su filtrləri mağazaları. Hətta özləri bizə müraciət edirlər. Ancaq bizim seçimiz məhz Dinamik Okeandır. Biz də sizə tövsiyə edirik ki, evinizə, ofislərinizə, İstədiyiniz məhsələyə su filtri əldə eləmək istəyirsinizsə, Dinamik Okean su filtrləri mağazasından əldə edin. Mehriban xanım, elə siz də. Məlumat almaq istəyirsinizsə, əlaqə nömrələrini səsləndirim. 012-562-2401 və 052-272-6633. Və bir sual daha var. Alo. Alo. Hər vaxtınız xeyir, buyurun.
Xəbərsiniz, salam. Salam, kimlə danışırıq? Orxan. Buyurun Orxan bəy. Mənim sualım qonaqlaradır. Ləmməm deyə qoşdurmaq istəyirik. Gəmzədə olan bir oxcuzad var, mən Gəmzədən zəhirmişəm. Aha. Sualınız necə idi? Yəni, sualımız budur ki, yəni Gəmzədə bir dənə nəsə bir şey var, bunların ofisini deyək mi daha belə. Yəni Gəncədə də evdə quraşdıra bilərlər. Yəni Gəncəyə quraşdırılma varmı? Təşəkkür edirik sualınıza görə. Ümumiyyətlə, Bakıdan kənar rayonlara, Azərbaycanın bir çox yəni bölgələrinə sifariş olduğu zaman siz aparıb quraşdıra bilirsinizmi? Sözsüz ki, istənilən əraziyə, istənilən rayona maksimum sifarişdən 24 saat ərzində çatdırırıq, quraşdırırıq. Təhvil veririk. Necə ki Bakıda və Bakı ətrafında xidmət göstəririk, eyni şəkildə Azərbaycanın dörd bir yanında eyni xidməti göstəririk sevə-sevə. Bəli, təşəkkür edirəm sualınıza görə, amma hələ ki ən maraqlı sualı axtarırıq, odur ki, Okean Su Filtrləri mağazasından su mineral duş başlığı qazanmaq istəyirsinizsə, Uldu 8-103-ə zəng eləyə bilərsiniz. Qısa bir ara sonra yenidən buradayıq. Azər, neyinirsən? Heç, proqram üçün anons yazıram. Anonsa ehtiyac yoxdur. Mən deyim, dinləyicilərimiz eşitsin. Sizi görüm hər axşam 6-dan 8-ə qədər tıxacda qalıb bizi dinləyəsiniz. Sizi görüm kommunal borclarınızı ödəyə bilməyəndə bizə ödətdirəsiniz. Sizi görüm restorana, kinoya gedəndə bizim hesabımıza gedəsiniz. Sizi görüm... Dayan, ay qız, dayan. Firanın xoş qarğısına düşənlər, həftənin 5 günü. Saat 18-20 aralığında görüşərik. Sponsorlar: Xətai Estetik Klinikası, Ulduz 55-15 taksi xidməti, Allergov spreyi, Investas. Biznesin əldən getməsin, biznesini Xərcivarda tanıt. Bugün Xərcivar proqramının qonağı Okean Su Filtrləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu sənaye tipli su filtrləridir. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng vurun. Bəli, davam edirik. Sənaye tipli su filtrlərindən bir gün danışırıq. Samir bəy və yaxud da Tərlan bəy, hansı istəsiniz sualıma cavab verə bilərsiniz. Mən də sizə çoxlu suallarım var bugün. Bilmirəm, amma hansını bəyənəcəksiniz. Sənaye tipli məsələlərə hansı növ filtrlər qoyulur? Yəni, o filtrlərin, adi filtrlərdən, yəni, hansı növləri var ki, sırf bunlar sənaye tipli məsələlər üçündür? Sizin də maraqlı suallarınız var, ola bilsin, sonda qalib kimi sizi seçək. Bəlkə bir dinləyici oldu, bəlkə bir də aparıcı oldu, bilmək olmaz. Ola bilər. Ümumiyyətlə, sənaye tipli su filtrləri anlayışda biraz genişdir. Müxtəlif sənaye müəssisələri var, qida sektorundan tutmuş, İAŞ müəssisələrinə qədər, yüngül sənayedən tutmuş, ağır sənayeyə qədər. İstənilən müəssisələrdə su filtrləri quraşdırmaq gücündəyik şirkət olaraq. Həcm olaraq isə ən kiçik həcmdən tutmuş, istənilən həcmə qədər, günlük hətta 1000 ton, 2000 ton və daha üstündə həcmləri su filtrləri quraşdırmaq gücündədir şirkətimiz. Hansı növ su filtrləri quraşdırılır? Misal üçün, adətən istifadə olunan su filtrləri yumşalcı sistemlərdir. Bayaq xanım da az öncə ərtlə bağlı mövzuya toxundu. Suda olan sərtlik adətən istehsal müəssisələrində böyük bir problemdir. Ona görə yumşaldıcı sistemlər daha çox önə çıxır. Bunun əlavə olaraq suyun mexaniki təmizlənməsi, qum filtrləri vasitəsilə, əlavə olaraq suda olan rəng, idad və xlor tərkibi olarsa, bunları misal üçün aktiv karbonlar vasitəsilə götürmək. Daha həssas sənaye müəssisələri var, qida sektoru xüsusilə. Orada reverse osmos sistemlərindən, ultra bənövşəy şualanmadan, misal üçün, mikrobakteri virusların öldürülməsi üsulundan istifadə olunur. Reverse osmos sistemi xüsusilə ən həssas qida sektorlarında istifadə olunur ki, bura misal üçün, içki sektoru, limonat istehsalı, meyvə şirələri istehsalı aiddir. Bunun əlavə olaraq, tullantı suların təmizlənməsi üçün də bizdə su filtrləri var ki, bu da Azərbaycanda yeganə şirkət olaraq bizdədir.
məsəl üçün tullantı sular dedikdə hər hansı bir istehsal müəssisəsində xüsusilə broilerlərdə məsəl üçün toyuq kəsimindən sonra, heyvan kəsimindən sonra məsəl üçün qanlı suların, tullantı suların yenidən təmizlənməsi və onların istifadəyə yararlı hala gətirilməsi və ətraf mühitin çirklənməməsi üçün su anbarlarının və kanalların çirklənməməsi üçün onların yenidən təmizləyib istifadəyə verə bilirik bu şəkildə. Eyni zamanda sənaye tipli su filtrlərinə də yəni zəmanət verilir. Sözsüz ki, eyni şəkildə necə F tipli su filtrlərinə zəmanət veririk, eyni zəmanəti də 15 il istismar müddəti, 2 il texniki zəmanəti şirkət olaraq rəsmi olaraq zəmanət veririk. Əldə eləmək istəyənlər, əgər hansısa bir sənaye müəssisəsində çalışanlar varsa, dinamik okeandan su filtri əldə eləmək istəyirlərsə, ünvan Rəşid Behbudov 104D ünvanda yerləşir. Dinamik okeanın çox gözəl bir mağazası var. Ətraflı məlumat üçün isə 012-440-5273 və 052-72-66-33 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda dinamik okeandan hədiyə də qazana bilərsiniz. Bunun üçün isə sadəcə siz bizə zəng vurursunuz, ulduz 803-ə və ən maraqlı sualın sahibi su minerallı duş başlığını qazanacaq və Müşfiq bəy xəttədir. Müşfiq bəy, hər vaxtınız xeyir. Salam. Salamlayırıq sizi. Buyurun, sualınız gəlsin. Hər vaxtınız xeyir. Dünlər xanım, mən əslində bilmək istədiyim bir neçə məsələ var. Hı-hı. Aktual mövzularda mən heç də yəni hədiyə almaq üçün vermək istəmirəm bu sualları. Sadəcə mənə həqiqətən çox maraqlı aktual mövzulardır. Çox centilmen davrandınız. Yəqin ki, hədiyəvizi onda mən götürərəm. Əgər siz istəmirsiniz, mən götürəm. Çünki o duş başlığında gözüm var. Əlbəttə götürə bilərsiniz. O zaman maraqlı bir sual gəlsin o zaman. Deməli, suallarımdan birini verin, birincisi verin. Birincisi ondan ibarətdir ki, İqtisadiyyat Nazirliyindən açıqlama verir ki, su filtrlərinin heç də hamısı, yəni Azərbaycan Respublikasına satılan su filtrlərinin heç də hamısı orijinal deyil. Onların arasında saxta məhsullar da var. Bəs müştəri orijinal su filtri ilə saxta su filtrini necə ayırd etməlidir? Bu, birinci sualım. Bəli. Daha sonra, deməli, Türkiyədə belə bir araşdırma aparılıb. Alo. Bəli, eşidirik sizi. Bəli. Deməli, araşdırma aparılıb və araşdırmaya əsasən məlum olub ki, əslində, həqiqətən də filtrasiyadan keçən su sağlamlıq üçün zərərsizdir və bu su təmizdir. Amma bu filtrlər mikroblarla yanaşı həmçinin sudakı insan bədəni üçün vacib olan mineralların da məhv olmasına səbəb olur. Buna çox xahiş edirəm, açıqlama verərdiniz. Yəni, bu nə dərəcədə düzdür? Bu həqiqəti əks etdirirmi, yoxsa yoxmu? Və nəhayət sonuncu sualım. Üç dənə sual var. Buyurun. Bəli, yenə də aktual mövzudur. Deməli, yenə də araşdırma aparılıb və məlum olub ki, su filtrləri satan şirkətlər müştərilərini çox sadə bir yolla aldatmağa cəhd edirlər. Nəzərə alsaq ki, müştərilərin heç biri, belə deyək də, böyük əksəriyyəti bu sahə üzrə ixtisaslaşmış şəxslər deyil, onları aldatmaq mənə də gəlir ki, asandı. Deməli, bu yol nədən ibarətdir? Onlar deməli, bizim adi suyun içində elektroliz adlı cihazı qoyurlar və həmin o cihaz suyun daxilində olan zərələr və ionların bir-biri ilə toxuşmasına səbəb olur. Nəticədə isə minerallar yanır və ortaya palçıq kimi maddələr üzə çıxır. Bunu görən müştəri isə asanlıqla aldanır və filtri bir növ almağa məcbur olur, yəni kimliklənmiş olur. Yəni bu yolla onlar filtrasiyalı suyun zərərsiz olduğunu göstərir. Müşfiq bəy, bir sual verəcəm. Sizin ixtisasınız nədir ümumiyyətlə? İxtisasım diplomatiya. Diplomatsız. Sadəcə olaraq maraqlı gəldi, çünki bu, bilmirəm, siz araşdırmışsınızmı su filtrləri haqqında, çünki hər kəs bunları düşünmür, məncə, su filtri alarkən. Bəli, bilirsiniz, mən istəmədim, yəni, sadə suallar verim, yəni, su filtrlərinin digər filtrlərdən fərqi nədir? Bu, tamam, yəni, təbii ki,
şirkət öz məhsulunu, yəni bəli, hər kəs öz məhsulunu tərifləyir, yəni amma siz sualınızı çox maraqlı. Bəli, su filtri ilə bağlı daha aktual məsələlərə aydınlıq gətirirsiniz. Çox xahiş edirəm. Yəni mən düzgün başa düşürəm. Mən yenə deyirəm, mən hədiyyə üçün can atmıram. Yəni hədiyyəni verməyə də bilərsiniz. Sadəcə olaraq mənim maraqlandıran bu mövzuları istərdim sizin mütəxəssislərdən. Müşfiq bəy, çox təşəkkür edirik. Çox sağ olun suallarınıza görə, dəyərli suallarınıza belə, görə. Belə dəyərli verilişə görə də sizə minnətdarım Günar xanım. Çox sağ olun. Həmişə siz birincisiniz. Sağ çox olun. Sağ olun Müşfiq bəy, təşəkkür edirəm sizə. Üç sual verdi, üçü də çox maraqlı idi. Müşfiq bəy, reklamlardan sonra sizin sualları cavablandıracaq. Məncə siz qalib olmağa daha yaxınsınız. Reklam. İngilis dilində mükəmməl danışmaq istəyənlərə əla imkan. Kaspi Nəsimi filialında xüsusi ingilis dili proqramına start verildi. 5 yaşdan yuxarı uşaqlar, məktəb yaşlı yeniyetmələr və böyüklər üçün tərtib edilmiş beynəlxalq proqram. İngilis dilində oxu, yazı, dinləmə və danışıq bacarıqlarını inkişaf etdirən dərs saatları. Söz ehtiyatını möhkəmləndirmək, ingilis dili biliyinizi ölçmək üçün əlavə məşqələlər və mini qruplarda danışıq dərsləri. İngilis dilində yarışlar, təqdimatlar, gəzintilər və conversation clublar. Kursu bitirənlərin Kaspi ilə yanaşı Cambridge İmtihan Mərkəzinin də beynəlxalq ingilis dili sertifikatını əldə etmək imkanı. Fevralın 20-sinə dək qeydiyyatdan keçənlərə ən dərin təklif olunur. Telefonlar 012 565 5893 və 055 565 5893. Ünvan Kaspi Nəsimi filialı, Çəmən Zəminli küçəsi 11F, Olimpik Starın yanı. Reklam yerləşdirmə üçün 070-245-64-54. Xərci var, ağıllı insanların proqramı. Bugün Xərci var proqramının qonağı Okean su filtrləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu sənaye tipli su filtrləridir. Sualınız varsa Ulduz 803 nömrəsinə zəng vurun. Bəli, davam edirik. Çox sevinirik ki, bizim belə dəyərli dinləyicilərimiz və tamaşaçılarımız var. Belə dəyər və diqqət üçün təşəkkür edirik və əlbəttə ki, dəyərli dinləyicilərimizdən biri hal-hazırda Cavid bəydir ki, bugün 10-30 yaş olur. Bir daha təbrik eləmək istəyirəm Cavid bəy sizi. Düzdür, insan yaşlandıqca, yaşa dolduqca kədərlənir. Bir il daha keçdi sizin həyatınızın, artıq 30 yaşa qədəm qoydunuz. Amma heç kədərlənməyin, çünki zaman tez keçir deyə. Unutmayın ki, hər yaşın öz gözəlliyi var. Ümid edirəm ki, bu yaşınızın sonunda, 30 yaşınızın sonunda elə bir möcüzə gerçəkləşər ki, və çox şükür edərsiniz ki, yəni yaxşı ki, mən 30 yaşımı yaşamışam. Sizə xoşbəxt ailənizlə, sevdiyinizlə, ailənizlə, dostlarınızla bərabər xoşbəxt bir ömür diləyirik. O qədər dəyərlisiniz ki, hal-hazırda sizin belə deyək, ailəniz və yaxınlarınız oturub sizin bu təbriki dinləyirlər və xüsusən də Rauf bəy sizin ad gününüzü təbrik edir. Rauf bəyin adından, ailənizin, dostlarınızın, sizi sevənlərin adından və bir daha Xəzər 103 FM adından ad gününüzü təbrik edirik. 30 yaş sizin üçün çox düşərli və uğurlu olsun. Biz isə davam edirik dəyərli dinləyicimizin 3 sualı var idi ki, Tərlan bəy və Samir bəy. Qısa-qısa cavablandıraq. Çünki vaxtımız azdır. Müşfiq bəyə təşəkkür edirik. Çünki çox düşündürücü sual verir. Bəli. Və biz belə suallara acıq. Deməli, 3 sual verdi. Amma bu 3 suallar o qədər geniş bir vaxt istəyir ki, yəni biz bu cavabları bu qədər məhdud bir vaxt çərçivəsində yəni cavablandırmaq biraz çətin olacaq. Amma maksimum şəkildə, sürətli şəkildə üzərindən keçəcəm. Deməli, birinci sual hardan bilmək olar ki, keyfiyyətlidir və yaxud yox. Onu bildirim ki, biz uyğunluq sertifikatına sahibik. Yəni, qurğunu təqdim edərkən bizdə Azərbaycan Respublikasının müvafiq qurumları tərəfindən təqdim olunmuş sertifikatlar var. Biz onu təqdim edirik istifadəçiyə. İkinci suala keçək. Orada minerallarla bağlı bir sual idi. Bəli, o sual hər kəsi maraqlandırır və hər kəs düşünür ki, su filtri suyu o qədər təmizləyir ki, hətta mineralları da təmizləyir, minerallı ölür suyun. Belə deyək, su ümumiyyətlə bizə nə üçün vacibdir? İlk öncə buradan yola çıxaq. Su qida maddəsi olaraq mı, mineral mənbəyi olaraq mı, yoxsa həqiqətən bizim bədənimizin mühtəviyyatını əsas hissəsini təşkil edən bir maddə kimi baxırıq suya. Su ümumiyyətlə qida maddəsi kimi əslində hər kəs baxır, əslində su qida maddəsi deyil. Su bizim bütün
varlığımızı əhatə edən bir maddədir. Yəni qida maddəsindən daha ötəyə bir şeydir. Qida maddəsindən daha önəmli bir şeydir. Çünki qida maddəsinin alternativi var, amma suyun alternativi yoxdur. Suyu əvəz edə biləcək başqa bir maya yoxdur. Amma qida maddələrinin bir çox kateqoriyaları var ki, onları bir-birinə əvəz etmək olar, alternativlər çoxdur. O ki, qaldı mineralla bağlı məsələyə. Suyun tərkibindəki mineralları biz başqa qida maddələrindən əldə edə bilirik. Lakin təmiz suyu sadəcə təmiz sudan əldə edə bilirik. Dolayısıyla biz qida maddələrində kalsiumdur, natriumdur, maqneziumdur, natriumdur və digər birləşmələrdə onları biz istənilən çeşitli, müxtəlif çeşitli qida maddələri ilə təmin edə bilirik. Dediyimiz kimi alternativlər mövcuddur. Lakin təmiz su isə başqa bir alternativə yoxdur. Sadəcə təmiz HQ lazımdır bizə, təmiz su lazımdır. Və burada belə bir məqam var. Bizim qurğularda minerallaşdırıcı filtr var, 6-cı filtr. O suya xüsusi yəni orada platalar yerləşdirilib. Natrium, kalsium, maqneziyum, kalsium minerallarını cüzi miqdarda buraxır suya və dolayısıyla suyu azacıq da olsa minerallaşdırır. Bu şəkildə deməli məhdud vaxt çərçivəsində cavablandıra bildiyim ikinci sualı. Onu da bildirim ki, Müşfiq bəyən həqiqətən daha geniş bir cavab istəyirsə, biz onu dəvət edərik öz mağazamıza. Ətraflı şəkildə, çünki saatlarla bu mövzuda danışmaq lazımdır. Samir bəy də çox sevir danışmağı, o qədər gözəl danışır ki, yəni bir sual ətrafında o qədər geniş danışır, insan oturur, istir saatlarla dinləsin. Amma çox təəssüf ki, bizim hal-hazırda belə saatlarla vaxtımız olmadığına görə qısa alacaq sizdən cavabı. Ancaq Müşfiq bəy, sizin əlinizə belə bir şans düşüb ki, Samir bəylə üzbəüz oturub bu mövzunu müzakirə edəsiniz. Yaxınlaşdığınız zaman dinamik okean su filtrləri mağazasına. Amma bizim üçüncü sualımız da var, onu da qısaca olaraq üzərindən keçək. Müştərilərlə bağlı psixoloji təsir göstərilir və elektroliz prosesinə toxundu. Müşfiq bəy, doğrudur. Belə bir yanaşma var, amma bunun bir səbəbi var. Çünki suyu elektroliz etdiyi zaman biz, bəli, suda olan qatışıqlar ayrılmağa başlayır və o suda həll olmuş hissəciklər əyani olaraq görsənir. Su birləşmə şəklində onları özünə həll etdiyi üçün ilk öncə görsənmir. Lakin elektroliz prosesi zamanı parçalanma baş verir və onlar ion şəklində ortaya çıxır. Məsələ burdan ibarətdir ki, əgər biz bir istifadəçiyə suyun tərkibindəki olan cotluq, qatışıqların çoxluğunu biz ifadə etdiyimiz zaman su şəffaf olduğu üçün inandırıcı gəlmir. Dolayısıyla təmiz su və ya yumşaq su və ya cod su arasında hər hansı bir fərqi ayırmaq mümkün deyil ilk baxışda. Və onu qısaca olaraq göstərmək üçün, qısaca olaraq əyanı yəni istifadəçiyə bildirmək üçün tək variant qalır onu elektroliz prosesi ilə həyata keçirmək. Sözsüz ki, bir saat ərzində istifadəçi ilə danışıb, suyun tərkibindəki o codluqdur, qatışıqlardır, minerallarla bağlı məsələləri müzakirə etmək olar. Amma heç bir istifadəçinin bir saatlıq bir vaxtı yoxdur, buna ayıracaq zamanı da yoxdur. Ona görə də qısaca olaraq 5 dəqiqə ərzində elektroliz prosesi aparılır və əyani olaraq görür istifadəçi və onun sualları artıq ortadan qalxır. Məsələ burdan ibarətdir ki, əgər bir su elektroliz prosesi zamanı qaralırsa, bu demək deyil ki, onun içərisində yəni əcaib maddələr var, öldürücü maddələr ortaya çıxır. Sadəcə olaraq bu bir görüntüdür. Təbii ki, onun içərisində minerallar da var, sadəcə aşırı dozlu minerallardır. Yəni, mineral dediyimiz faydalı minerallar nəzərdə tutulmamalıdır. Eyni zamanda suyun tərkibində zərərli minerallar da var. Çünki mineral sözü ümumiyyətlə fiziki bir anlayışdır və onun zərərlisi və xeyirlisi var. Xeyirlisi də var. Və sözsüz ki, bizim ümumiyyətlə bir anlayış var ki, mineral dediksə yaxşı bir şeydir, nəzərdə tutulur. Halbuki mineral daşlar var ki, o bizim məsələn böyrəyimizdə və ya qaraciyərimizdə sıxıntılar yarada bilər. Onlar xrom birləşmələridir və ya ağır dəmir birləşmələridir ki, bunları da mineral adlandırırıq, lakin lazımsız minerallardır. Və suyu elektroliz prosesi apardığımız zaman onlar da ayrılır. Və sözsüz ki, bunu izah etmək mümkün deyil, qısa müddət ərzində istifadə edəcək və məcburən biz bunu göstərmək zorunda qalırıq. Və belə bir yanaşma var ümumiyyətlə. Bu tək bizdə deyil, bütün dünyada elektroliz prosesi ilə suyun nisbi cotluğu barədə bir məlumat əldə edilir. Əgər elektroliz prosesi zamanı su həqiqətən həddindən çox qaralmaya məruz qalırsa, demək ki, kifayət qədər çox cot və içərisində qatışıqları həcmi çox olan bir sudur və ona görə də istifadəçi artıq düzdür, burada müəyyən psixoloji təsirlər oluna bilər, amma bu su istifadə sayılır. Mən Müşfiq bəylə razıyam, yəni su istifadə deyil, sadəcə göstərmək məqsədi ilə elektrolizi istifadə etmək olar. Təşəkkür edirik Samir bəy geniş cavabınız üçün. Müşfiq bəy, siz qalib olmağa namizədsiniz, amma bir dinləyicimiz daha var xəttdə, görək onun sualı nədir? İlkin bəy, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Samir müəllimi, Tərna müəllim salamlayıram. Buyurun İlkin bəy, biz də siz salamlayalım. Mənim yoldaşım Şimal zonasındandır, elə laf dəqiqdirsə qubadandır da. Saçı tökülür, eyni zamanda dişləri də tökülür. Düzdür bu, mən bəzi həkimlərə getmişəm, bir neçə həkim stomatoloq deyib suyu dəyiş, psixoloq saç
Yəni bunun suya nə aidiyyəsi var ki? Yəni sualım budur da. Yəni saçın tökülməsin. Saçın tökülməsi. Yəni suya nə aidiyyəsi var? Yəni eləcə də qaynamış su istidir. Yəni hər şey qaynasın. Biz alınmaz su almırıq, amma qaynadı bitirir də, yəni çay belə. Hansı zamanda yaşayırsınız? Üzr istəyirəm, Hekim bəy. Quba. Qubada. Bəli. Təşəkkür edirik ki, mən sualınıza görə maraqlı sualdı. Ümumiyyətlə, bu yəqin ki, o minerallı duş başlığının işləridir. Duş başlığının olmamasının işləridir daha doğrusu. Deməli, ilkin belə də təşəkkür edirik, maraqlı sualdı. Amma sual biraz, belə deyim, tibbi sualdı. Yəni, həkimlərə daha çox veriləcək sualdı. Amma biz bu mövzunu daha çox araşdırdığımız üçün bu suala cavab verməkdə bəli, məlumatımız var. Həkimlər bizdən inciməsin. Deməli, suyu həkimlər vurğulayıb ki, İlkin bəyə təmiz su için. Ümumiyyətlə, İlkin bəyə qaynamış suyu içir və qaynamış su heç də sağlıqlı bir su deyil. Ondansa şəbəkə suyunu içsək daha yaxşıdır. Çünki dediyimiz kimi su qaynaldığı zaman bütün strukturu dəyişir, molekulyar quruluş dəyişir və insan orqanizmi üçün lazım olan formatdan daha kənara çıxmış olur. Suyun orqanizmə, yəni saç tökülməsinə belə deyim də, təsiri ola bilər sözsüz ki, amma 100% sudandır demək biraz şübhə altındadır. Çünki saç tökülməsinin əsas faktorlarından biri ümumiyyətlə stres sayılır, yuxusuzluq rejimi sayılır, yəni neqativ bir əhval-ruhiyyə sayılır. Gün ərzində pozitivə yüklənmiş olan insanın saçları adətən tökülmür. Təbii ki, suyun da burada rolu var. Biz nə təklif edirik? Suyun daha təmiz olması, daha yaxşı şəkildə süzülməsi, amma bu qaynatma deyil və eyni zamanda dişlərin tökülməsindən də söhbət getdi. Suda əgər yod kifayət qədər deyilsə, artıq dişlərin tökülməsi üçün mümkün şərait yaradır. Bu o demək deyil ki, hər kəsin dişi töküləcək. Sadəcə olaraq maksimum şəkildə fərqli su filtrləri var ki, onlar məsələn bəzilərin yod dərəcəsi aşağıdır, bəzilərində isə yüksəkdir. Bizim məsələn su filtrlər təqdim etdiyimiz su filtrlərində yod və xüsusi nəzarətlə buraxılır suya və ona görə də mən təklif edirəm ki, bizim dinləyicimiz İlkin bəy və bəhs etdiyi şəxs stresdən uzaq olsunlar və dinamik okean su filtrləri mağazasından su filtr alsınlar. İki faktor var burada, bəli. Bir dinləyicimizi daha xəttə alaq. Alo, hər vaxtınız xeyir. Alam. Buyurun, kimlə danışırıq? Elbrusdan. Necə, özür istəyirəm. Elbrus. Buyurun, Elbrus bəy, sualınız. Sizə salamlayıram qonaqlarınızda. Sualım budur ki, bu təklif elədikləri filtrlər hansı prinsiplə bu suları təmizləyir? Yəni, hansı növ filtrlər var onun içində, o altı filtrin? Hansı növ yararlı maddələrdən təmizləyir? Neçə faizə qədər təmizləyir? Bir də ki, onun verdikləri cavabını hansı rəsmi laboratoriyalar təşkil edir, sertifikat verir, yoxsa yox? Təşəkkür edirik sualınıza görə, Elbrus bəy, maraqlı sualdı. Qısaca bir cavab alaq, çünki vaxtımız az qalıb. Çox qısa olaraq sualı cavablandırım. Deməli, təmizləmə prosesi reverse osmos sistemi vasitəsilə gedir, membran filtr vasitəsilə. Bu sistem reverse osmos təmizləmə sistemidir. 6 mərhələli etapdan keçir. İlk 3 mərhələ suda olan mexaniki təmizləmə fəaliyyətidir. Yəni, suda olan qum, lil, qarışıqlar, yosun, su böcəyi və s. bu kimi gözlə görsənə biləcək böyük maddələri təmizləyir. Ondan sonra suda olan, misal üçün, xlor tərkibi, i, dad, rəng, ağır metallar və bu kimi qarışıqlar da sudan götürülür. 6 mərhələnin 3 mərhələsindən sonra membran sistemi gəlir, suyu dərindən təmizləyir, ana təmizləmə sistemidir. Ondan sonra 5-ci, 6-cı filtrlər isə suyu minerallaşdırır və suyu gündəlik təravətlətdirir. Və digər orada bir bölüm vardı sualda, bu Azərbaycandakı hər hansı bir laboratoriyadan keçibmi? Sözsüz ki, Azərbaycanda, səhv etmirəmsə, 3-4 laboratoriyadan keçirilib. Və bütün nəticələrin cavabları da standartlara uyğundur, tam yararlıdır, bütün sertifikatlarla da təmin olunub. Bundan əlavə olaraq Azərbaycanda yeganə şirkətdir ki, Dinamik Okean şirkəti ISO 9001-2008 sertifikatına da məxsusdur.
Yəni bu o deməkdir ki, tam olaraq könül rahatlığı ilə siz Dinamik Okean su filtrləri mağazasından su filtri əldə edə bilərsiniz. Çünki eyni zamanda zəmanət də verilir və 15 il istifadə edə bilərsiniz həmin su filtrlərini. Dinamik Okean su filtrləri mağazası artıq 2010-cu ildən fəaliyyət göstərir. Burada həm ofis, ev və sənaye tipli su filtrləri var. Harada yerləşir mağazanız? Rəşid Behbudov 104D ünvanında. Əlaqə nömrələri 012-562-2401 050-272-6633. Sizi biz taksi də göndərə bilərik ki, Dinamik Okeana getmək üçün. Bu da əlbəttə Ulduz 5515 taksi xidmətidir. Çünki xərciniz çıxmır. Yəni, siz Ulduz 5515-ə zəng etdiyiniz zaman onlar sizə geri dönürlər. Operatorlar və sürücülər tamamilə ürək rahatlığı ilə sifariş edin. Çünki çox peşəkar və operativdirlər. Eyni zamanda App Store və Play Market-dən Ulduz 5515 application-ı yükləyərək siz taksini internet vasitəsilə sifariş edirsiniz və getdiyiniz yolun məsafəsi uzandıqca qiymət daha aşağı tariflə hesablanır. Pulsuz zəng, pulsuz gözləmə, bunlar hamısı Ulduz 5515 taksi xidmətində. Çünki Ulduz 5515 bizim ən yaxın dostumuzdur və cibimizə qənaət edir. Və bir dostumuz var ki, bu da əlbəttə iRobot-dur. iRobot bütün xanımların rəfiqəsidir. Çünki biz artıq evdə saatlarla təmizləyə vaxt itirməyəcəyik. Bizim iRobot tozsoranımız var. Bütün allergi tozlardan, bütün evdəki qırıntılardan bizi xilas edəcək. Sadəcə App Store və Play Market-ə daxil olaraq iRobot Home application-ı yükləyirik, quraşdırırıq və evdən çıxırıq. Biz evə gələnə kimi bütün evimizi tərtəmiz edir və eyni zamanda heç bir əşyamıza, heç bir mebelimizə zədələnmir. iRobot-dan çox gözəl bir kampaniya var. Belə ki, 14 fevral Sevgililər gününə özəl olaraq həyat yoldaşınıza, sevdiyiniz şəxsə iRobot tozsoranı hədiyyə etmək istəyirsinizsə, yaxınlaşırsınız Av Center 1-ci mərtəbəyə. Orada çox gözəl iRobotun stendi var və robotu əldə edən zaman xərci var desəniz 20% indirim əldə edəcəksiniz. Bu isə 14 fevral Sevgililər gününə özəldir. Və əlaqə nömrəsini xatırladım. Ətraflı məlumat üçün 012-595-0525-055-610-0002 və 051-710-0000 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Və xanımların ürəyini fəth edən digər dostumuz isə Bompani-dir. Bompani-da o qədər gözəl, rəngarəng, İtaliyadan gətirilmiş retro dizaynlı məhsullar var ki, məncə ora gedən hər xanımın könlü orada qalacaq. Bompani-da aspirator, qaz və elektrik plitəsi, mikrodalğalı sobalar, paltar yuyan, qab yuyan soyuducular var ki, məncə onları əldə etməmək mümkün deyil. Mavi rəngdə, sarı, qırmızı, yəni istədiyiniz rəngdə mətbəx avadanlığı sadəcə Bompani-də. Bompani harada yerləşir? Yusif Bəyli 42 ünvanında. Əlaqə nömrəsi 012-541-6118 və 012-480-1481. Beləcə, bugün danışdıq sənaye tipli su filtrlərindən. Çox təəssüf ki, vaxtımız artıq bitmək üzrədir. Ümumiyyətlə, hər 5-ci gün sizinlə bərabər vaxtımız necə keçir, heç özümüz də bilmirik. Bir baxdıq ki, verişimiz artıq bitmək üzrədir. Çünki o qədər bol olur ki, həm hədiyələrlə bol, həm də mövzu genişdir. Heç suallarımı da tam verə bilmədim, sizə Samir bəy. Çox qaldı suallarım. Ancaq mən istəyirəm qalib elan edək. Qalib sizcə kim olsun? Mən öncə icazənizlə bir şey vurğulandınız ki, bizim vaxtımız necə keçir, biz anlaya bilmirik ki, bu dəyərli seyircilərimiz və izləyicilərimizin onların sayəsində və əlbəttə sizin də sayənizdə. Çünki onlar olmasa bu veriliş maraqlı olmaz. Onlar bizi danışdırır və proses maraqlı gedir. Buyurun Təvlan müəllim, siz bildirin. Mən düşünürəm. Gəlin bərabər seçək. Mən Müşfiq bəy deyirəm. Onda mən də Müşfiq bəy deyim. Artıq iki nəfər Müşfiq bəy demiş olsun. Müşfiq bəy hədiyə düz istəmirdi. Sadəcə olaraq maraqlı olsun deyə sualları verdi. Amma məncə bu hədiyə Müşfiq bəyin haqqıydı. Mən də Müşfiq bəy deyirəm. Yəqin Samir bəy də eyni fikirdədir. Biz Müşfiq bəyə çox təşəkkür edirik. Çox maraqlı sualları üçün. Düzdür, üzrlü hesab etsin ki, efir vaxtımız azdır. Bəli, artıq efiri bitirmək üzrəyik. Efirimiz bitir. Müşfiq bəy, təbrik edirik. Siz Dinamik Okean su filtrləri mağazasından minerallı duşu qazandınız. Biz sizinlə sağollaşırıq. Birinci gün xərci var, saat 1-də yenidən sizinlə olacaq. Hələlik.